لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Ölkə qadınları ilə görüşdə çıxışdan 16 dekabr 2002-ci il İslam Cümhuriyyəti qəzidi. Mələklərlə həmsöhbət olmaq. İmam Sadiqdən rəvayət olunmuşdur ki, Fatimə mühəddəsə idi. Yəni, mələklər onun yanına inər və onunla ünsiyyət qurub danışardılar. Bu barədə çox hədislər mövcud. Onun mühəddəsə olması Şiyəyə məxsus deyil. Şiyə və sünni inanır ki, İslam dövründə mələklərin danışdığı, yaxud danışmasının mümkün olduğu şəxslər olmuşdur. Bizim rəvayətlərimizdə belə şəxsin real nümunəsi Fatimə-i Zəhradır. İmam Sadiqin rəvayətində bəyan olunmuşdur ki, Allahın mələkləri Fatimə-i Zəhranın yanına gəlib onunla danışır. Allahın ayələrini onun üçün oxuyurdular. Quranda Məryəm üçün deyilən, Ey Məryəm, həqiqətən Allah səni seçmiş, təmizləmiş, aləmlərin qadınlarından üstün tutmuşdur. Təbirlərini mələklər Fatimə-i Zəhraya müraciətlə deyirdilər. Deyirdilər ki, Ey Fatimə, Allah səni seçmiş, səni pak və dünya qadınlarından üstün etmişdir. Sonra İmam Sadiq həmin rəvayətdə buyurur. Mələklərin o həzrətlə söhbət etdiyi və bu təbirləri işlətdiyi bir gecə Fatimə-i Zəhra onlara buyurdu ki, Allah Taalanın dünya qadınlarından üstün bildiyi xanım Məryəm deyil. Mələklər cavabda Fatimə-i Zəhraya dedilər ki, Məryəm öz dövrünün qadınlarından seçilmişdi. Sən isə əvvəldən axıra qədər bütün dövrlərdəki qadınlardan seçilmişsən. Bu necə uca bir məqamdır. Bizim kimi adi bir insan bu əzəməti və dərəcəni hətta öz zehnində də düzgün təsəvvür edə bilməz. İranın müsəlman və inqilabçı qadınlarla görüşdə çıxışdan 16 dekabr 1992-ci il İslam Cümhuriyyəti qəzidi Fatimiyyə səhifəsi Bütün mənəvi elmləri ehtiva edən İmam Sadiqdən və bəzi imamlardan nəql olunmuşdur ki, insana aid olan bütün mənəvi elmlər Fatimə səhifəsi kitabında mövcuddur. Bu məqam onun mənəviyyatı, mərifəti və elmidir. Bütün cəhətlərdə çox cəhətli bir varlıq. Cəmiyyətdə qadın rolunun araşdırılması seminarında çıxışdan 2 mart 1986-cı il Fatimənin müshəfi Bəşərin gələcək hadisələrini ehtiva edən kitab Əmir əl-Möminindən nəql olunmuş digər bir hədisdə göstərilmişdir ki Fatimə-i Zəhra ona deyir Mələklər gəlib mənimlə danışır və mənə bəzi sözlər deyirlər Əmir əl-Möminin deyir Mələyin səsini eşidəndə mənə deyir Sənin eşitdiyini yazım. Mələklərin Fatimə-i Zəhraya dediyini Əmir əl-Möminin yazdı. Bu, imamların əlində olan bir kitab halına düşdü. Bu kitabın adı Fatimənin müshəfi, yaxud Fatimə səhifəsidir. Çox sayılı hədislərdə göstərilir ki, imamlar özlərinin müxtəlif məsələləri üçün Fatimə müshəfinə müraciət edirlər. Sonra imam buyurur ki, Bu kitabda hökmlər halal və haram məsələləri yoxdur. Amma gələcək dövrlərdə bəşərin bütün cari hadisələri bu kitabda mövcuddur. Bu necə üstün bir elmdir? Bu necə bənzərsiz mərifət və hikmətdir ki, Allah Taala gənc yaşında bir qadına bəxş edir. Bu, Həzrət Zəhranın mənəvi məqamıdır. Bu mənəvi məsələlər çox həddə əməli fəzilətlərlə əlaqədardır. Həzrət Fatimənin çalışmasından qaynaqlanan məsələlərlə əlaqədardır. Bu məqamı müftə vermirlər, dəlilsiz də bağışlamırlar. Mənəvi fəzilətlər kəsb etməkdə insanın əməli böyük həddə təsirlidir. İranın müsəlman və inqilabçı qadınlarla görüşdə çıxışdan
16 dekabr 1992 yıl İslam Cumhuriyeti gazeti. Cebrail'in Fatime'nin yanına inmesi. Senedli rivayetler aydın şekilde gösterir ki Siddiqe-i Tahir'e çok uca məqam ve derecelere yükselmişti. Belə ki Allah'ın en azametli ve en yakın meleği olan Cebrail Emin teselli vermek için o Hazretin yanına inirdi. Bu İslam mentiqinde ve İslam meyarında bir insanın değerinden, azametinden ve zirvesinden danışan bir hakikattir. Hazreti Zehra zahmet ve mücahidliyle azametin zirvesine ucaldı. O kadar irerledi ki Allah Ta'ala onu razı salmak için Cebrail Emin'i onun yanına gönderdi. Zehra'nın doğum gününün il dönümünde meddahlık merasiminde çıkıştan 5 dekabr 1993 yıl. Gençliği yaşlarında Ali ve irfani megamlar. Hazreti Zehra'nın o hikmete, nitke, siyasi ve içtimai kuvveye, geleceğe bakışa, hemçinin öz dövrünün en büyük meselelerine karşı tedbir kuvvesine malik olan varlığı gösterir ki, Müslüman bir kadın gençliği yaşlarında da Ali, menevi ve irfani megamlara ucalabilir.